Narkomaniya ilə mübarizə çərçivəsində görülən işlərə baxmayaraq, narkotik vasitələri istifadəçilərinin sayı ilbəil artır. İstifadəçi sayının artmasının səbəblərindən biri yeni çeşid narkotiklərin dövriyyəyə buraxılmasıdır. Milli Məclisin Ailə, Qadın və Uşaq Məsələləri və Səhiyyə Komitələrinin narkomaniya ilə mübarizə ailə sağlamlığının təminatıdır mövzusunda keçirilən dinləməsində bu barədə məlumat verilib. Bildirilib ki, bugün narkotik istifadəçilərinə pozuntu törədən şəxs kimi deyil, xəstəliyi olan şəxslər kimi baxılmalıdır. Qanunvericilikdə və məhkəmə təcrübəsində dəyişikliyə yer verilməli, könüllü müalicə təşviq olunmalı, effektiv sosial reabilitasiya tədbirləri və proqramları həyata keçirilməlidir. İnzibati Xətalar Məcəlləsində narkomaniya ilə bağlı məsələyə yenidən baxılması təklif edilib. Dik qoyulan daşlardır. Burada bütpərəst. Rəsmi statistikaya görə ölkəmizdə 33.788 nəfər narkoman kimi qeydiyyatdadır, amma real vəziyyətdə bu biraz xeyli bundan çoxdur. Daxili işlər orqanları tərəfindən narkotiklərin qanun dövrəsinə qarşı mübarizə sayəsində əməliyyat axtarış tədbirləri, əhali arasında antinarkotik təbliğatı və maarifləndirmə məqsədi yönlü şəkildə davam etdirilir. Cari ilin 10 ay ərzində keçirilmiş kompleks əməliyyat axtarış tədbirləri nəticəsində 7397 cinayət faktı üzrə qanunsuz dövrədən ötən ilin müvafiq dövrü ilə müqayisədə 1 ton 207 kilogram çox, yəni 3 ton 120 kilogram müxtəlif növ narkotik vasitə və psixotrop maddələr müsadirə olunmuş.